Müdafiə Naziri Zakir Həsənov Türkiyəli həmkarı Hulusi Akar'la görüşüb. Səhər saatlarında Ankara'ya gələn Zakir Həsənov ilk növbədə anıt qəbri ziyaret edib. Ziyaret çərçivəsində Mustafa Kemal Atatürk'ün mavzaliyinə əklil dəstəsi qoyulub. Azərbaycanın Müdafiə Naziri Misaki Milli Kulesində anıt qəbir özəl dəftərinə ürək sözlərini yazıb. Atatürk'ün xatirəsini hər zaman qəlbimizdə anırıq, yaşasın Türkiyə və Azərbaycan qardaşlığı deyə Zakir Həsənov qeyd edib. Daha sonra Türkiyə və Azərbaycanın müdafiə nazirləri arasında görüş başlayıb. Nazirlər görüşdə iki tərəfli münasibətlərdə yanaşı, həmçinin regional məsələləri də müzakirə ediblər. Qeyd edək ki, Türkiyə ilə Ermənistan arasında münasibətlərin normallaşdırılması prosesi davam edir. Nazirlərin görüşündə həmçinin Moskvada əldə olunan razılaşmaların Hulusi Akar tərəfindən Azərbaycanlı həmkarına çatdırılması da gözlənilir.